Mən Kəlbəcərdə anadan olmuşam. 68-ci ilə qədər Kəlbəcərdə yaşamışıq, 68-ci ildə köçmüşük Bərdəyə. Bərdən şəhərin özündə yaşayırdıq, Vaqif küçəsində. 1986-cı ildə Şərli rayonunda bibi qızımla evləndim. Bərdədə yaşayırdıq. Arada bir gedirdik qaynənəm, qaynatam gilə Şərura. Şərurun polis rəisi var idi. Salman Vəliyev. 4 uşağım var idi. Bir qızım, 3 oğlum. Balaca oğlum bir günlərim ona deyirdi, papa, Şərurun polis rəisi bizə zəng edir. Mənə deyir ki, mamanı çağır telefona. Mən də söyürəm, söyüb pulub qoyuram, adboy verirəm. Mənə bildirmirdilər ki, gedib dalaşıb eləyərəm. Bir günləri özüm şəxsən evdə olan vaxtı zəng gələndə oğlum Abbaszadə Əfqan Yusif oğlu. Mənə dedi, ata, Salman vicdansız zəng edir ki, mamanı çağır telefona. Getdim ağzıma, getdim telefonu, trubkanı götdüm, ağzıma gələni söydüm, elədim. Mənə dedi, eybi yox. Sən mənə söyürsən, sən məni tanımırsan, mən kiməm? Mən polis rəisi, polkovnik Salman Vəliyevəm. Gör, sənin başına nə iş gətirəcəm? Mən yun işinə başladım. Pulumuz adımı yaxşı artırım, gəlin Bakıdan yaxşı uşaqlarıma ev alım. Mən Bərdədən, Ağcabəddən, Beyləqandan, İmişlidən, Füzulidən 94, 95, 96, 96-cı ilə qədər yun daşıyırdım. 1996-cı ildə Şərli rayonu Yeycə kəndindən bir dənə oğlan Şərlin çörək zavodunda fəhlə işləyirmiş. 27 yaşında bir oğlan. Adı deyilənlərə görə Heydər olub. O işkili halda gedib bir yeməkxanada yemək yeyib, işki içib, sonradan bilmişəm. Bu çıxıb evlərinə gedəndə yolda bunu maşın vurub, işkili halda. Salman Vəliyev bilir ki, kim vurub onu. Ondan eşitdiyimə görə 30 min pul alır, o adamı bıraxır. 11 ay bu işlə rayonda maşın qoymur qala. Mən dediyim sözlərə başımla cavab deyəm. Əgər dediyim sözlərin biri yalan olarsa, mənə dövlətimiz tərəfdən ən ağır cəza verilsin. Maşın vurub öldürür o oğlanı. Kətlərinə biraz qalmış. Onu görən olur, polisə xəbər verirlər. Polis o adamı tutur, onun pulunu alır, onu bıraxır. O adam da bəllidir. Şərurda bütün cəmaat hamısı bilir ki, Heydarı kim vurub? Nə qədər verib çıxıb aradan. Salman Vəliyev fürsətdən istifadə edərək, bunu mən səmimi deyirəm, bütün Şərur cəmadı da buna şahiddir. 3 nəfər, 5 nəfərə dişi batmazdı o adamın, əli girməzdi. Qalan nə qədər maşınlar vardırsa, hamısını gətirib polisin həyətinə soxub, iştirafını oyna. Onu hədələyirmiş ki, Heydarı sən vurmusan. Birindən 1000, birindən 2000, birindən 3000, birindən 500, birindən 300 alıb bıraxırmış. Salman Vəliyev, məndən kiçik bacanaqlarım olub, biri əsgərliyə getməmişdi. Mən tutulandan sonra əsgərliyə apardılar onu. Cavan uşaqlardır. Bunları salıb içəri, döyüb, siqaretlə yandırıb ki, siz Heydarı ya siz boynunuza götürəsiniz, ya da Yusifin, böyük bacanağınız Yusifin üzünə dirənməlisiniz ki, Heydarı bu vurdu. Heydar gəlmişdi bizim qapıya, Yusif çıxdı onu ağaçla, dəmirlə döydü. O da gedib yolda ölüb. Bu ağ yalandı. Salman iki nəfər öz polisçilərlə göndərmişdi mənim dalımca, İmişlinin Sarxanlı kəndinə, Bacıngili yaşayan yerə. Mən onlarda qalıb, orada da yun yığırdım. Zakatov edib, aparırdım yüküm düzələndə. Onlar gəldirər, mən anlattılar ki, Yusif, sən
bir adamdan 41 dənə xalça almışsan, onlar oğru xalçadır. Və bizlə Naxçıvana getməlisən, gedib o adama deməlisən ki, mən sənə xalçanı kimdən almışdım. Ona deməlisən ki, mən sənə bu boyda pul verdim, xalçanı aldım. Dedim, gedin, gələcəm də, gəlib deyərəm. Dedilər, yox. Dedim, ay qardaş, mən malımı, zadımı az qalıb. Yükümü tutub, gəlirəm. Dedilər, yox, bizlə getməlisən. Məhsə bunlarla getdim. Gəldik, Bakıda otduq, samolyota getdik, Naxçıvana. Naxçıvanda samolyot dayandı. Dayananda yanımdakı polislər qoluma qandal vurdular. Dedim, ay qardaş, bu nədir? Mən nə edəmişəm? Dedi, gedək orada biləsən. Biz samolyotun pləkəni ilə aşağı düşəndə gördüm 3-4 dənə polis maşını, polis işçiləri, qrajdanlı polis işçiləri vardı, onlar göstəriş verirdilər. Mən düşən kimi dedilər, Yusif sənsən, dedim bəli. Məni otuzdurdular polis maşınına, məni apardılar. Getdilər Naxçıvanın qırağında, şəhərin qırağında. Deyməsin, orada türmə varmış. Məni türmənin içinə qapını açdılar, məni içəri itələdilər. Təbii vurdular, qapıdan içəri girdim, darbazadan. Bir 10-15 nəfər adam əlində dubinka. Məni bir günə qoydular, məni bir günə qoydular. Yayın günü susundan da yanıram. Məni bir günə qoydular, bir günə qoydular. Vurdular məni, uşun başımdan çıxdı, yıxıldım yerə. Bir vaxtı ayıldım ki, mən suyun hoz var türmənin həyətində. Məni atıblar hozun içinə, uşun başımdan çıxandan sonra. Ayıldım, başımı tutmuşdular ki, boğulmuyor. Bədənim sudaydı. Ayıldım, məni çıxartdılar, biraz otdum, mənə su verdilər, içdim biraz. Dedilər, bə, sən boynunu almalısan ki, filankəsi sən öldürmüsən. Dedim, filankəsi kim? Dedilər, Heydarı. Dedim, mən Heydarı da tanımıram. Heydar kimdir? Heydarla mənim nə işim? Mən qərib adamam. Yox, sən bunu boynuna götürməlisən. Yenə mənim döydülər. Vəhşəsinə məni döydülər. Ağzım, burnum, qan. Bir də gördüm, Vəliyev Salman girdi içəri. Dedi, vicdansız, sən mənə söyürdün telefonda. İndi cavab ver. Heydarı sən öldürmüsən, boynuna götürməlisən, vəssalam. Dedim, mən nə Heydar tanımıram, nə adam öldürməmişəm. Dedim, məni nəyə görə bura salmışsan? O telefonda sənə söylədiyimə görə. Dedi, bəli. Dedi, mən polkovnikəm, sən kimsən, hə? Sən mənlə gəlib, Bərdədən gəlib, Kəlbəcərdən gəlib, sən gəlib burada at oynadırsan, yun alı veririksən, diplomatına pullar qazanırsan, dollar qazanırsan. Dedim, alı veririrəm, mən at oynatmıram. Əlimin qabarı ilə, alnımı təri ilə bu pulu qazanıram. Dedi, ya bu ölümü boynuna götürməlisən, ya 150 min dollar pulu verməlisən. Dedim, mənim nə pulum yoxdur, nə mən adam öldürməmişəm. Nə sənə verməyə də bir mat pulum yoxdur. Yanında da 4-5 nəfər özü ilə, şərrinin polis işçilərindən gətiribdi. Hərəsinin əlində bir dubinka. Dedilər, Yusif, ölümü boynuna götürürsən, 150 min pul verməlisən. Dedim, mənim bir heylə pulum ardadır. Dedə, səndə milyonlar yatırıq. Sən neçə əldə yun alveririksən, alverişinə baxsın. Dedim, mənim sizə bir mat verməyə nə pulum var, nə də ki, bir şeyim. Mənə dedilər, ya bura, məni apardılar türmənin rəisinin otağının arxasına. Mənə dedilər, ayaqlarını qaldır bir ayağın üstə, əllərini də qaldır yuxarı. Hə, dedim, mən neynəmişəm, mən əlini qaldıram. Məni o qədər döydülər, almatur, nə bilim, dubinka, şılaqla, su şılaqı var idi. Şılaqla məni o qədər döyürdülər, o qədər, 6 ay mənə gecə gündüz əziyyətlər verdilər, qoymurdular yatam. Türmə rəisinin otağının dalında turnik var idi. Orada da
bir dənə avşarka saxlayırdılar. Avşarka zəncirdə idi. Məni avşarkanın adına da Michael deyirdilər, türmənin içiləri. O itin gözünün qabağında mən o qədər döyürdülər, o qədər döyürdülər. Dözə bilməyib, ağlayıb qışqırırdı. And olsun Allaha, it az qalırdı zənciri qırıb maa köməyə gəlsin. İt zənciri qıra bilmirdi. Ayaqla, əllərin qoyurdu belə qoyub əllərini. Başını qoyub ora, maa baxıb ağlayırdı. Məni haqsız döydüklərinə görə, Allahın o heyvanı da götürmür, da bana şəri çıxırdı. Maa dedilər, ya pulu ver, ya bu ölümü boynuna götür. Denən mən vurmuşam. Yoxsa arvadını gətirib salacaq içəri. Ailəmi salacaq içəri. Dedim, siz kimsiniz ki, mənim ailəmi gətirib günahsız yerə incidəsiz? Səhərisi günü baxdım ki, yoldaşım gətirib salıblar içəri. Həmən vaxtda balaca oğlumun 3 yaşı var idi. Ondan böyüsünün də 6 yaşı var idi. Körpə uşaqların anasını 12 gün gətirər, saldırar içəri. Yoldaşımı qışqırırlar Yusifin üzünə dirən ki, Heydarı boy öldürüb. Yoldaşım dedi ki, mən ölərəm yalandan yoldaşım Heydarı tanıyır, ya Heydarı yoldaşımı tanıyır. Bu nə işdirsə, Allah sizin bəlanızı versin. Yoldaşıma da hədə qorxu gəlirdilər. İkimizə də ömürlük cəza verdirəcək. Qadın xeyləmsən, sən bunu boynuna al, Yusifin üzünə dirən. Deyək ki, mən yalandan onun üzünə nətər dirənim. 12 gün yoldaşım orada əzəb çəkdi. 12 gündən sonra yoldaşımı bıraxdılar. Şərir polisləri, mən nə qədər orada qaldımsa, hər gün gəlib orada isminlə 12 saat, 24 saatin ərdində yarı sutkanı 3 dənə polis dururdu orada, bana işkəncələr verməyə. Qoymurdular yatağım. Məni turnikdən asırdılar qollarımı. Turnikdə yatmaq istəyirdim, yuxusuzam da, məni dubinka ilə boynumun dalına vururdular. Qoymurdular, çox işkəncələr veriblər bana. Mən bu işkəncələrə dözmədim, özümü öldürmək istədim. Günahsız yerə yoldaşım 12 gün gətirər, saldırar içəri. Buna dözə bilmədim. Jajqalka var idi uşaqlarda. Jajqalkanı aldım, dəmirini çıxartdım, dəmirini karavat var da, dustağın kamerasında. Karavatda itilədim, lezma kimi elədim. Qollarımı, damarımı vurdum, qollarımı kəstim, sinəmi kəstim. Dedim, deyək bir ölüm bu həyətdən qutarım, belə alçaqlar bana nə zulümlər verirlər. Doğradım özümü, uşun başımdan itəndə ayıldım ki, şeydəyəm, Manisadayam. Məni bir dənə palataya yerləşdiriblər, 5-6 dənə də türmənin içiləri, Naxçıvan polisləri pəncərənin qabağına durub, qapıda durublar ki, birdən durar, qaçar, özünü atar. Bir 3 gündən sonra mən apardılar türmənin gepeziyə. Maa qaraol çəkildilər ki, özümə bir şey eləməyim. Dedim, mən aparım baş prokurorun yanına. Onda da 98-ci ildə baş prokuror Fikrət Qaribov adında bir vicdansız baş prokuror var idi. Getdim onun yanına, dedim, prokurorda da bu balası var, bu düzgünlüyü mən buna deyim. Dedim, cənab prokuror, məni günahsız yerə üstümə ölüm yıxıblar. Dedi, kişi döysən, nə olar, kişi türmədə olar da. Dedim, axı, mənim balalarım var, nə olar? Get bir iki oturasan, amnistiyə gəlir qabaqdan, tapşıracam, səni bıraqsınlar. Dedim, onda oturum alsa, kişi türmədə olarsa, gəl gedək mənlə bir yerdə oturaq içərdə. Dedim, bunu aparın, bunu dərsini yaxşı verməmsiniz, bunu aparın, yaxşı döyüm. Ədalət Səfərov adında baş prokurorun müstəntiqi var idi.
Dedim, ədalət müəllim, günahsız mən, niyə bu günə salırsınız məni? Dedim, mən neyiniyim? Dedi, əgər mən səni tutmasam, mən onda gərək işdən çıxam. Polkovnik deyə Salman Vəliyev. Sən gedib kimlə baş-başa gəlimsən? Dedim, baxın, mənim heç bir günahım yoxdur. Mənə zəng eləyib, ailəmə mən də cavabım vermişəm. Dedi, səhv eləmirsən. Dedim, səhv sən eləmirsən. Üç dəfə iş hazırladı. Bir dəfə Şərrun bir məhkəməsi, məhkəmənin sədri var idi, İsfəndiyar müəllim. Allah ona kömək olsun. İsfəndiyar müəllim işi bilirdi. İsfəndiyar müəllim mənə iş vermədi. İşi təkmir istindağa qaytardı. İşi bilirdi ki, bu maşın vurmuş bir adamın ölümüdür. Salman ona nə qədər xaiş edib, pul təhlif edib, deyib, mənim balam var, mən o işə girə bilmərim. Mənə apardılar, bir üç ay qaldım Naxçıvanda, məni bir də, üç aydan sonra bir də gətdilər məni Şərura, ikinci məhkəmiyə. Yenə də müstəntiq, nə qədər dedim müstəntiq, sən bu işə baxmayasın, bu qurma işə. Dedi, sən kimsən? Yenə Ədalət Səfərov baxdı bu işə. İşə apardılar Şərura, ikinci məhkəmə var idi. İsmandiyar müəllimin muavini. O, rəhmətə gedib, Allah rəhmət eləsin, İsmail müəllim. Məhkəmə işləməmişdən qabaq, notariosun sədri işləmişdi. Gözəl bir insan idi. Ma dedi, Əmirov, narahat olma, bu işin hamısını mən yaxşı bildim. Səni sabah bıraxacaq, narahat olma. Salman Vəliyev də mənim o döyüb, işkəncələr verəm bacanağımı, baldızımı örgədib çöldən salırlar içəri, ölü yəsinin anası bayışdı ölənin. Anası bayışdı, girdi məhkəmiyə. Da oturdular orada. Hərə bir söz danışdı yanaçı şahidlərin. Qız anasına dedi ki, ana dur gedək. Polislər, Şərrun polisləri orada bunları örgədir ki, gir üstünün üzünə bunu de, bunu de. Durdu ayağa ki, ayana dur gedək. Bizim düşmənimizi bu deyil, bizim düşmənimizi tapın. Salman Vəliyev ölən səhərisi anasını örgətdi ki, məhkəmiyə denən ki, Yusufu bıraxmaq istəyirlər. Məhkəmiyə denən ki, işi dayandır. Mən gedəcəm baş prokuraturaya, ali məhkəmiyə. İşə siz baxmayın, işə Naxçıvan baxsın. Salman ola, arvadı örgədib göndərdi içəri. Məhkəmiyə nə dedi? Demədi sizə, məhkəmə işi dayandırdı. Dedi Yusuf, səni bıraxsaq, dəyəcələr nə qədər pul aldı, bıraxdı. Elə bilirlər ki, səninlə pul alırlıq biz. Amma biz sənə iş verməyəcək, narahat olma, Allah var göydə. Məni həmən günüsə apardılar Naxçıvana. Naxçıvanda 3 ay qaldım, yenə də 3 ay qaldım orada. Salman Vəliyev nə qədər məhkəmə axtardısa mənə iş vermək üçün. Ucə Naxçıvan Muxtar Respublikasında bütün neçə rayonu var, hamısının məhkəməsi, hamısının polisi bilirlər ki, Salman Vəliyev günahsız yerə məni tutdurub. Heç kim bu işə girmirdi, heç bir məhkəmə bu işə girmirdi. Ordubad rayonunun məhkəmənin sədri var idi, Elman Yəhiyyəyev. Mənim dilim gəlmir ona bir insan deyəm. Çox alçaq bir insan idi. Alçaq, şərəfsiz, qanuna zid. Salman Vəliyev gedib onunla danışıb, ona o yığdığı, ölümdən yığdığı pullardan 10 min dollar aparıb verib ona ki, sən Yusufə iş ver. Mən apardılar Ordubada. Ordubada apardılar, aparan kimi soruşuram ki, mən ara aparırsınız. Deyirlər, gedəndə görəsən. Məhkəmiyə çatanda gördüm yazılıb Ordubad rayonu xalq məhkəməsi. Qandallı mən apardılar, saldılar məhkəmənin zalına. Gördüm, 5-10 dənə adam oturubdur, yoldaşın zat da oradadır. Bu ölən anasının adını örgədiblər ki,
gəlsin mənim üstümə, gəldirər mənim üzümə tüpürdülər, mənə şillatdılar. Yoldaşım oradan dedi ki, o günahsız ona yaxın getməyin. Məhkəmə dedi, bu xanımı basın içəri. Polislər yoldaşımı apardı, saldı içəri ki, nəyə görə? Bacanaqlarım zat gəlib orada üzümə dirənməlidir axı, yalandan. Yoldaşımı görüb birdən atqaz edirlər. Yoldaşımı apardılar, saldırar içəri. Məhkəmə dedi ki, Yusifin yoldaşına da iş verəcəm Yusifə də. Heç narahat olmayın. Çöldən Salmanın adamları, Salman, üzümə yalançı şahitləri dirəmək üçün örgədir, salırdılar içəri. Mən tutulanda da o üzümə dirədilən yalançı bayanaq əsgərliyə getməmişdi. Vəyinli formada onu gətdilər, üzümə dirədilər. Onun da yanında bir dənə hərbiçi var idi. Onun əli ilə gətiriblər. Ona deyirlər ki, onun üzünə dirəm, sən əsgərlikdən çəkindirəcəyik, qoymayacaq ki, sən əsgərliyə. Gəldi ora, çəkiliş çəkdirirdi Elman Yahyəyi. Elman dedi ki, Yusif, çəkilişə mane olma, qoy çəkiliş geçsin, kim üzünə dirənir, dirənsin. Mən işi bilirəm. Axırda səni bıraxıb onları salacaq içəri ki, niyə yalanla Yusifin üzünə dirənirsiniz? Dedim, nə danışsan, çəkiliş gedir, mən demeyim, nə desələr deyim, bəli. Dedi, hə, narahat olma. Dedim, yox, çəkiliş gedə-gedə, nə vardı, dedim. Qolumda doğranıq, qolumda sarqıdadır. Həmən kasetini de gizləyiblər, kaset yoxdur. Kaset olsa, hər şey açıq olardı, həmən məhkəmənin gelişini çəkirdilər. Həmən kaseti yox eləyiblər. Bir neçə gün məhkəmə az-az getdi belə. Elman Yahyəyi məni çağırdı otağına, dedi Yusif, polisləri çıxartdı məni saldı otağına. Dedi Yusif, Salma səndən 150 min pul istəyirdi. Mən səndən 50 min istəyirəm. 50 mini gətirdi, səbah saat 2-də səni bıraxım, çıx get. Dedim, Elman müəllim, mənim 1 manat pulum yoxdur sizə verməyə. Dedim, onda sana ən ağır cəza verəcəm. Dedim, nətər verəsən, mən günahsız tutulmuşam. Şərurda məhkəmələr mənə iş vermədi. Sən mənə iş verəsən günahsız yerə. Dedi, bəli. Dedim, nə olar? Məni göndərtdi Gepeziyə. Səhərti məni yenə çağırtdı. Saldı otağına. Dedi, Salman mənə 10 min verib. Yusif, 30 min ver, səni bıraxın. Dedim, valla sənə bir qəqif də vermərəm. Nə əlindən gəlir elə. Bir neçə gün gözlədi, yoldaşım da günahsız yerə mənlə bərabər qonşu kamerada əzəbəziyyət çəkir, ağlayır, özün öldürür. İkimiz də qarışmışıq bir-birinə. Allahdan başqa bizə kömək edən yoxdur. Bir neçə gün qalandan sonra bizə apardılar, mənə apardılar məhkəmiyə. Yoldaşım hələ içərdədir, neçə günlərdir yoldaşım içərdədir. Elman Yahyəyi mənə 14 il iş verdi. Mənə apardılar, mindirdilər yatam samolyotuna. Gəldim mən, məni gətirər Şivələnə. Şivələnə gələn kimi mən aclıq elan elədim. Nə qədər türmənin içiləri gəldi, yox sən çörəyimi yiyim, ərzə yaz, belə elə, işin əvv düzgün baxılacaq. Dedim, yox, mən prokuraturadan adam istəyirəm ki, gəlsinlər mənim deyəcək. Şikayətim var. Bir həftə keçdi, bir həftə aclıq elədim, bir həftədən sonra prokuraturadan bir dənə prokuror nazor gəldi. Zakir Dursunov adında bir prokuror idi. O da mənə anlattı. Mənim dediklərimi başqa uruşqa ilə yazdı, başqa uruşqa ilə mənə qol çəkdi. Sonradan bilmişəm ki, o yazdığı yazılar solub gedir. Başqa rüşqa ilə də mənə qol çədirdi ki, həqiqi, o qolum orada dursun. Aparıb özü nə yazıq dolduracaq da onu mən bilmirəm. Acdığımı dayandırdım. Məni 4 aydan sonra mən apardılar
Qaradağ rayonu Qızıldaş qəsəbəsində 14 nömrəli zona. Getdim orada günahsız cəzamı çəkirəm. Deyirəm, ay Allah, bu düzgünlük həbəq ortaya çıxacaq. Evdən də yanıma gəlib eləyən yoxdur. Deməyəsəm, Elman Yahyəyev yoldaşımı 3 ay neçə gün orada saxlayıb və kimliyin əlindən alıb pasportunu. Özündə saxlayır ki, heç ara gedə bilməsin. Yəni, birdən gələr Bakıya şikayət eləməyə. Mən içərdən nə qədər yazdım Respublikanın prokuraturasına. Heç bir məktubum gedib çıxmırdı. Ali məhkəmiyə yazırdım. Məktubumu, şikayət ərdələrimi göndərmirdilər. Bir günləri dustaq yoldaşımın əli ilə 2000-ci ildə şikayət başıma gələnləri yazdım, verdim dustaq yoldaşıma. O görüşə çıxanda verdi atasına, atası aparıb 525-ci qəzetdə istə-istə çap elətdirmişdi. Şikayətimə haradansa kimlərin əlinə düşübsə vermişdilər Eldar Həsənova. Bu qəzetdəki günahsız oturduğuma görə, mənə iş verdiklərinə görə. Eldar Həsənov bala müəllim adında bir dənə prokuror nazar göndərdi zonumuza. Gəldi o məndən izahat zad aldı, götürdü getdi. Dedi ki, narahat olma, səni buraxacaqlar. Bir 20-25 gündən sonra zona məktub gəldi. Başqa bir dənə prokuror nazor bu işə baxır, Xabil Qurbanov adında bir prokuror nazor. Mənə məktub göndərdilər ki, işin araşdırıldı, cinayətkar sənsən, vəssalam. 10 il günə gün günahsız yerə cəzamı çəkdim, çıxdım. Cəzamı çəkib çıxmağa bir 10 gün qalmış, İçəridə rəis, operlər var idi. Mənə deyirdilər, Yusuf kişi, çıxan kimi birdən gedib şikayət ad edirsən, eləmə, ha. Eşitmişim, körpə uşaqlarım var, onları öldürərlər, yox eləyərlər. Səni bir də tutub salarlar içəri, cibinə narkotik atıb tutub salarlar. Dedim, ay rəis, mən gedib şikayətimi eləyəcəm. Dedi, vallahi eləsən, nə balalarınla, nə özünlə xeyir görməyəsən. İlham Əliyev hər rayonlara nazirləri göndərir ki, gedin şikayətçilərin şikayətlərinə baxın. Ürəkləndim mən də. Başladım yazmağa. Yazdım prezidentə dəfələrlə. Naxçıvanın baş prokuraturasından müstəntiq məni çağırdı ki, Yusif kişi, səni burada gözləyirik. Gə bura Naxçıvana. Dedim, mən gəldim, 14 il iş aldım. İndi də gəlim ora, məni başqa bir şeylə dolaşdırasız. İndi də gedim ömürlüyə. Dedim, gəlmirəm. Dedi, bə sənin işin təzdən araşdırır. Dedim, gəlirsən, gəl bura. Gəlmirsən, mən gəlmirəm ora. Qoy, Bakı şəhəri araşdırsın. Nəyəsə, Elişad adında bir müstəntiq gəldi. Məndən izahat aldı, dedi, narahat olma, belə filan. Bu çıxdı, getdi. Bir 20 gündən sonra Respublikanın baş prokuraturasından İstintaq İdarəsinin rəisi prokuraturanın. İstintaq İdarəsinin rəisi Nazim Abbasov adında bir nəfər mənə məktub göndərdi. Dedi, sənin işin araşdırıldı, günahkar sənsən.